Ermənistanda xaos davam edir. Bu dəfə isə Qarabağ separatçılarının lideri Arayik Artunyanın döyülməsi barədə məlumat yayılıb. Oxu.az xəbər verir ki, Hraparak qəzeti Artunyanın General Mikhail Arzumanyan tərəfindən döyüldüyünü yazıb. Dünən səhər internetdə dırnaqarası Artsaxın rəhbəri Arayik Artunyanın öldüyü, bəzi qrupların ondan intiqam aldığı, Artsaxın təslim edilməsinə razı olduğu barədə şayələr yayıldı. Əlbəttə ki, gün ərzində bu xəbər inkar edildi. Ancaq bizə xoşa gəlməz bir hadisənin baş verməsi barədə məlumat daxil olub. Belə ki, məlum sənədin imzalanmasından sonra Artsaxın hərbi siyasi rəhbərliyi toplandıqda müdafiə ordusunun komandiri Mikhail Arzumanyan hisslərini cilovlaya bilməyib. O, Arayik Artunyanı vurub. Belə də ki, bir neçə gün əvvəl isə Ermənistanın parlament sədri Ararat Mirzayan etirazçıların hücumuna məruz qalaraq ağır xəsarətlər almışdı.